Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 6, sual 4. Bu sualımız şifrəli əməllər mövzusuna aiddir. Biz görürük ki, bizə iki əməl verilmişdir. Birinci əməlimiz toplama əməldir. Biz bu əməldən başlamalıyıq. Burada toplananların bəzi mərtəbə vahidləri məhçuldur. Yəni, görürük ki, birinci toplananımızda təklik mərtəbə vahidi məhçuldur, şəkillə verilmişdir. Bölmənin adından da məlum olduğu kimi şifrələrlə verilmişdir. Və ikinci toplananımızda yüzlük və onluq mərtəbə vahidləri məhçuldur. Biz bunları müəyyən etməliyik. Daha sonra şəkillərin yerinə digər əməldə bu ədədləri yerləşdirib sualımızı tapmalıyıq. Başlayaq. Hansı ədədin üzərinə 5 gəlsək, 13 əldə edərik. Biz bilirik ki, toplama əməlinə təklik mərtəbə vahidlərindən başlayırıq. 8-in üzərinə 5 gəlsək, 13 alırıq. 13-də 3 yazırıq, 1 yadda. 4-ün üzərinə neçə gəlsək, 11 alırıq. 4-ü 7 ilə toplasaq, 11 əldə edərik. Amma verilən şəklin yerinə 7 yazmamalıyıq. Çünki bizim yadımızda 1 var. 6 yazırıq, 4 üstə gəl 6, 10, 1 yadda 11, 1 yazırıq, yenə 1 yadda. 2-ni hansı ədədlə toplasaq, 6 ədədini əldə edərik. 2 üstə gəl 4, bərabərdir 6, 4 yazmırıq, çünki yadımızda yenə 1 var. 3 yazırıq, 2 üstə gəl 3, 5, 1 yadda 6. Əməlimizi yerinə yetirdik, şəkillərin yerinə müvafiq olan ədədləri tapdıq. İndi isə bu ədədləri digər əməlimizdə yerinə qoyaq. 6, 3, 8. Əməlimizi yerinə yetirməyə başlayaq. 6 üstə gəl 3, çıx 8, bərabərdir. 6 üstə gəl 3, 9, 9 çıx 8, 1. Sual bərabərdir 1-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.